Real Təhlil və İnformasiya Mərkəzi, Mir Şahin, bayramınız mübarək. Bu yalnız Noruz bayramı deyildi. Bu ruhun qayıdış bayramı idi. Əziz bacılar və qardaşlar, tonqala söykənmiş lider odlar yurdunun özünü əks etdirdi. Bugün Azərbaycan dostla da, düşmənlə də yeni dildə danışır. Gücün, ateşin, alov dilində. Əziz bacılar və qardaşlar, mən sizin hamınızı Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqına can sağlığı, xoşbəxtlik arzulayıram. Bu il Novruz bayramını biz Şuşada Cıdır düzündə qeyd edirik. Bu tarixi hadisədir. 2004-cü ildən başlayaraq hər il mən Azərbaycan xalqını Novruz bayramı ilə təbrik edərkən deyirdim ki, biz öz doğma torpaqlarımıza qayıdacağıq. Deyirdim ki, biz ölkəmizin ərazi bütövlüyünü bərpa edəcəyik. Deyirdim ki, biz Novruz bayramını bizim Qarabağ torpağımızda işğaldan sonra, torpaqlar azad olunandan sonra qeyd edəcəyik. Və bu gün gəldi. Bugün biz Novruz bayramını bizim qədim şəhərimiz olan, Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşada qeyd edirik. Bu tarixi hadisədir, bu böyük xoşbəxtlikdir. Allah Azərbaycan xalqının dualarını eşitdi. Hər il Novruz bayramı ərəfəsində hamımız yəqin ki, fikirləşirdik, bir-birimizə deyirdik ki, inşallah gələn il Novruz bayramını Qarabağda qeyd edəcəyik. Gələn il Novruz bayramını Şuşada qeyd edəcək və bu gün gəldi. 28 ildən sonra biz Şuşaya qayıtdıq. Novruz bayramını Cıdır düzündə qeyd edirik. Tarixi ədaləti bərpa etmişik. Azərbaycanın öz ərazi bütövlüyünü bərpa uğrunda başladığı döyüşlərdən bu yana Prezident İlham Əliyevin çoxlu müraciətləri, çoxlu çıxışları olub. Xalqa müraciətlərdən tutmuş, BMT tribunasından dünyaya səslənişlərə dək. Amma Cıdır düzündən edilən ümumxalq təbrik müraciəti xüsusidir, əlahiddədir. Bu, təkcə 2021-ci ilin Novruz müraciəti deyildi. Bu, bütün yaşadığımız və yaşayacağımız tarixlərin, təkcə bugünün yox, keçmişin və gələcəyin, gələcəklərin müraciəti idi. Prezident bu bayramı Azərbaycan xalqının adət ənənəsinə uyğun olaraq öz ailəsi ilə öz evində, Qarabağda qeyd etdi. Ailə başkomandan formasında, birinci döyüşçü qeymində. Mən bu müraciəti təhlil etməyəcəm. Ona görə ki, müraciət ilk sətirdən son sətirə dək elə təhlildən ibarətdir. Təhlili isə təhlil etməzlər. O müraciətə sadəcə olaraq təkrar-təkrar baxmaq, mətnini diqqətlə oxumaq, dinləmək, başlıcası isə anlamaq lazımdır. Bu müraciətdə prezident hər şeyi o qədər sadə dildə izah eləyir ki, çıxışdan bu hissəni isə ona görə ayrıca təqdim edirəm ki, burada dövlətin Qarabağı işğaldan azad etmək kimi əsas tapşırığının yerinə yetirilməsindən sonra ön plana çıxan, hər birimizin qarşısında qoyulan yeni əsas vəzifədən söhbət gedir. Biz Şuşanı bərpa edəcəyik. Mütləq bərpa edəcəyik. Və artıq bərpa işlərinə start verildi. Və bugün Şuşada olarkən artıq verdiyim tapşırıqların yerinə yetirilməsi ilə tanış oluram. Və nəinki Şuşanı, bütün azad edilmiş torpaqları bərpa edəcək. Quruculuq işləri başlanmışdır. İnfrastruktur layihələrindən start verilmişdir. Ziyanın hesablanması aparılır. Şəhərlərin baş planları hazırlanır. Birinci növbədə Ağdam şəhərinin və Ağdam rayonunun
bütövlükdə baş planı hazırlanır. Onun ilkin versiyası mənə təqdim edildi, mənim tapşırıqlarımı nəzərə almaq şərti ilə. İndi bunun üzərində iş gedir və yaxın gələcəkdə baş plan təsdiq olunacaq. Ondan sonra bərpa işləri başlanacaq. Bütün azad edilmiş torpaqlar. 30 il ermənilər dağıdırdılar bizim torpaqlarımızı. Biz isə bu torpaqları bərpa edəcəyik. Çünki bu torpaqların sahibləri bizik, Azərbaycan xalqıdır. Qarabağın Oruz səfəri zamanı Füzuli Hadrut avtomobil yolunun təməlinin qoyulması da böyük qayıdış platformasının bir mühüm parçasıdır. Azərbaycan zəfər yolunu Əliyev yolunun fiziki mənasına köçürməklə bədləşdirir. Bugün Füzulidən Şuşaya yol çəkilir. Bərdə Ağdam yolunun çəkilişi icra ediləcək. Horadizdən Zəngilana yol çəkiləcək. Bax, budur Əliyev yolu. Əliyev yolu yalnız obrazlı ifadə deyil, elə obrazsız da böyük bir yoldur. Hər il 20 yanvarda Şəhidlər Xiyabanının ziyarəti ilə başlayan, 12 dekabrda Fəxri Xiyabanda Ulu Öndərin ziyarəti ilə bitən, Qarabağın azad edilməsini hədəf edən döyüşçülərimizi ayaqları ilə Şuşanın sıldırım qayaları arasından keçirərək sonda qələbəyə, deməli həm də Cıdır düzündə alovlanan bu tonqala gətirən yol, amma həm də yol çəkən sadə, cəsur yolçuların torpağa əkdikləri, otuzdurduqları yol. Hər bünövrə qoyulanda tökülən təmələ bir xüsusi qabda məktub da atılır. Bax, bugün o məktubların içindəki sətirlər Azərbaycanın torpaq tarixini, vətən tarixini yeniləyir. Biz o qablardakı imzanı dövlətimizin, vətənimizin altına qoyulan müəllif imzası tək unutmamalıyıq. Beləliklə, Prezident ilaxır çərşənbəni, Novruzu Qarabağa gətirdi. Bununla da 30 ilə yaxın ərazi bütövlüyü pozulmuş xalqın, adət bütövlüyünün, ənənə bütövlüyünün, xarakter, imam bütövlüyünün kəsilmiş, əskik edilmiş hissəsini də artıq yerinə qoydu və bununla da milli mənəvi ərazi bütövlüyümüzü tam bərpa etdi. İndi artıq dövlət bütövdür, xalq bütövdür, milli mənəviyyatımız bütövdür. Biz daha 20% əskik deyilik. Ulu Öndər Heydər Əliyev bu qələbəyə inanırdı. Hər zərrəsinə, hər yaşayış məntəqəmizin azad ediləcəyinə inanırdı. Gün olacaq ki, bu Novruz bayramını bir dəfə Şuşada keçirdəcəyik. O birsin Laçında, o birsin Kəlbəcərdə, o birsin Ağdamda, o birsin Füzulidə, o birsin Cəbrayildə, Zəngilanda, Qubadlıda. Mən buna inanıram, əminəm ki, belə də olacaqdır. Bu, sıradan bir dua deyildi. Bu, sıradan bir arzu deyildi. Bu, həm də ən mühüm tapşırıq, həm də ən mühüm vəsiyyət proqramı idi və İlham Əliyev atasının vəsiyyətini yerinə yetirdi. Mən bugün eyni zamanda Ulu Öndər Heydər Əliyevin qəbrini ziyarət etdim. Onun ruhu qarşısında baş əydi. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdik. Bu, böyük qələbədir. Və şəhidlərimizin, Ulu Öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Cıdır düzündə qalanmış Novruz tonqalı həyata keçən vəsiyyətin möhtəşəm şəkli idi. Bugün Novruz bayramını Cıdır düzündə qeyd edərkən qürur hissi ilə deyirəm. Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır. İlham Əliyevin Şuşa səfəri zamanı ürək ağrısı ilə dediyi bir fikrə də diqqətinizi cəlb etmək istəyirəm. Və məqsədim heç də ermələrin talançı, dağıdıcı mahiyyəti üzərində bir daha dayanmaq deyil. Niyyətim var. Ermənilər Şuşanı elə bir ki, erməni şəhəri kimi qələmə vermək istəyirlər. Halbuki Şuşanın təməlini qoyan Pənah Ali Xan olub və həmişə burada Azərbaycanlılar yaşayır. Yaxşı, erməni şəhəri idisə, əl gəzdirərdiniz də. Şuşa kimi mənzərəsi olan, təbiəti olan şəhəri belə günə salmaq vəhşilikdir. Bax, sağa, bu oğulların tükanı olub.
Azərbaycanlılarının evlərini dağıdıblar. Və hesab edirdilər ki, bu işğal əbədi olacaq. Biz işğala son qoyduq. Mən demişəm ki, Şuşa nəinki Azərbaycanın, dünyanın ən gözəl şəhərlərinin birinə çevriləcəkdir. Və buna nail olacaq. 100%. Bu da real məktəbin dağılmış binasıdır. Ermənilər bax, nə günə salırlar bu binanı. Sol tərəfdə də mənə verilən məlumata görə internat məktəbi olub, bunu da dağıdıblar. Ancaq fasad hissəsi qalıb. Artıq neçənci dəfədir ki, Əliyev, erməni tarmarçılarının mahiyyəti, onların sözün həqiqi mənasında düşmən malı kimi davrandığı milli maddi mədəni sərvətlərimizi dünya vitrininə təqdim edir. Hadisə rayonunda ucu bucağı görünməyən xarabalıq sərgisində olmuş SESKO-nun rəhbərinin, Azərbaycanda akreditasiya olunmuş diplomatik korpusu nümayəndələrinin dəhşətli təəssüratlarına baxmayaraq, güya öz aləmində dünyanın mədəni simasına görə cavabdehlik daşımalı olan UNESCO-nun özünü nəinki suskun, hətta erməni lobbisinin bir kəsi tək aparması təəccüb doğurur. Azərbaycanın, eyni zamanda dünyanın mədəniyyətinə məxsus inciləri işğal altında saxlayaraq, məhv edən erməniçiliyi qınamaq, tənbeh etmək, cəzalandırmaq, məhkum etmək əvəzinə UNESCO görün elə məşğuldur. Azərbaycanın işğaldan azad etdiyi ərazilərdə xarabalıqların uçsuz bucaqsız nəşi ortada qalmışkən, onu yerdən götürməkdə Azərbaycana kömək etmək əvəzinə, güya bizim ölkədə xristiyan mədəniyyətinin qorunmasından narahatlıq ifadə edən UNESCO-nun davranışı yadıma müqəddəs İncildən belə bir ifadəni salır. Donuz qabağında muncuq dənələmək. İslamın təbiri desək, təxminən belə. Donuz qabağında təsbih dənələmək. Axı bu, həmin o ölkə, həmin o Azərbaycandır ki, birinci vitse-prezident Mehriban Əliyevanın birbaşa rəhbərliyi altında Heydər Əliyev fondu Vatikanın özündə, İtaliyada katakombalara ikinci həyat verir. Fransada Louvre Muzeyində bərpada iştirak edir. Azərbaycan nəinki öz ərazisində, Avropada, bugün bizə vəzzariyyət oxuyan xristiyan dövlətlərin ərazisində belə xristiyan abidələrini qoruyur. Ona görə ki, mahiyyətcə multikulturalıq. Bu əskərin çıxışına baxın. O, Rusdur, xristiyandır. Qarşısında dayandığı bina da Şuşadakı kilisədir. Biz bugün fərq edə bilərik ki, biz bu kilisəni erməni faşistlərindən azad edə bildik. Qarabağ et Azərbaycan, imi qardimsə tem, şto mı smagli vıpovnit doq perid naşi rodin. Deməli, məsələ heç də bir sıra qərəzli qərb təsisatlarının ideoloji təhrif mexanizminin addabutda, bəzən isə sistemli şəkildə nəzərə çarpacan qərəzli fəlsəfələrində deyil. Məsələ, 30 ilə yaxın bir müddətdə rəbdə olan tərzi desək, torpaqlarının 20% işğal altında olsa da, milyona yaxın köçkünü və qaçqın olsa da, özündə güc tapıb ərazi bütövlüyünü bərpa etməyi bacaran bir dövlətin, bundan sonra daha güclü, daha dinamik olacağı şübhə doğurmayan, bəşəriyyətə idarəçiliyin yeni modelini təqdim edən Azərbaycana ləngitmək, yeni planetar menecmentin tez bir zamanda uğur resepti dək başqa oxşar problemlər yaşayan respublikalar tərəfindən öyrənilməsinə mani olmaqdır. Bəlkə də ilk dinləyişdə biraz böyük görünür, amma bu belədir. Yoxsa Şuşanın azad edilməsi əməliyyatını, aparıcı qərb hərbiyyəsi niyə öyrənsin ki? Bugün Azərbaycanda sabitliyin əsas qarantı Azərbaycan xalqıdır. Bu xalq doğrudan unikaldır. Bu xalqın düşüncə tərzi, dayanıqlığı, etibarlığı, inandığı ilə əsrlər boyu yaşamaq bacarığı və başlıcası isə özünün mənəvi prinsiplərini, milli ekskluzivliklərini heç bir yabancı təsirə uduzmaması ilə unikaldır. Şuşada olarkən Azərbaycan xalqının böyüklüyünü insan bir daha dərk edir. Biz məqlubiyyətlə, birinci Qarabağ müharibəsindəki məqlubiyyətlə barışmadıq. Biz hətta o satqınlığı edən, o həyanəti edən Axeçi Musavat cütlüyünün mənfur liderlərinə onlara layiq olan cəzasını verməmişdik. Halbuki onlar istənilən cəzaya layiqdilər. Biz bu vəziyyətlə
barışmadık. Ve ben deyirdim defalarla, heç vaxt Azerbaycan halkı bu vəziyyətlə barışmayacak. Ve hem siyasi, iqtisadi, hərbi, mənəvi istiqamətlərdə, gənc nəslin tərbiyə edilməsi istiqamətində məqsəd yönlü siyaset aparılırdı. Ve elə gənc nəsil yetişdi ki, canını fəda etdi torpaq uğrunda. Elə gənc nəsil yetişdi ki, öz qanı canı bağasına torpağımızı düşməninin əlindən aldı. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edib, qəhrəmanlıq göstərib. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. İlk növbədə onlara biz borcluyuq. Bütün Azərbaycan xalqına borcluyuq. Bütün xalqımız bu qələbəni yaxınlaşdırırdı. Və bütün amillər birləşərək bu müharibəni, nəticələrini şərtləndirdi. Elə buna görə idi ki, Azərbaycanda hər hansı yabancı davranış və yaşayış tərzi heç bir gübrə müqabilində yetişmir. İntişar tapmır. Ukraynanın narıncı inqilab şarfı qara güruhun boynunda çatı yerinə asılır. Gürcüstanda işləyən qızıl gül budağı burada ancaq onu əlinə götürənlərin barmaqlarında tikandan uzağa getmir. Hansısa feminist ideyası qız qalasının sədaqət divarına dəyib geri qayıdır ya da mənim olan, mənə məxsusdur ehkamının lağa qoyulmuş variantından uzağa getmir. Eyni cinslilərin anormal münasibətlərini ictimai normaya çevirmək məqsədi daşıyan növ-növ konvensiyalar Azərbaycanda ənənəvi papaq qeyrət anlayışıyla toqquşmada qüvvədən düşür. Mən qardaşımın, atamın namusu, qeyrəti deyiləm çağırışını ölkənin ismət simvolları, ana və bacılarımız, Şəhadət İnstitutunun aparıcı xətti nifrətlə rədd elədi. Yeri gəlmişkən, bu həftə Qardaş Türkiyə, qadınlara qarşı zorakılıq və məişət zorakılığının qarşısının alınması və ona qarşı mübarizə haqqında Avropa Şurasının konvensiyasından çıxdı. Səbəbi, rəsmi Ankara belə izah edir. Türk qadınının cəmiyyətdəki etibar və hürmətini layiq olduğu səviyyələrə çatdırmaq uğrunda apardığımız səmimi mücadiləni ənənəvi ictimai bağlarımızı da mühafizə edərək daha da irəliyə aparmaq əzmindəyik. Bu ali qaya üçün də çarəni dışarıda axtarmağa, başqalarını təqlid etməyə ehtiyac yoxdur. Çözüm məhz adət və ənənələrimizdə, özümüzdə mövcuddur. Statın sonu. Kinayə isə burasındadır ki, Türkiyənin tərk etdiyi sənət məhz İstanbul Konvensiyası kimi tanınırdı. Deməli, hər bir xalq qaballaşma dövründə ilk növbədə özünə məxsusluğunu qorumaqda qərarlıdır. Prezident Bidenin İlham Əliyevə məktubuna, onun Azərbaycan liderini yalnız Novruz bayramı münasibəti ilə təbrik etməsi tək yanaşmaq səhv olardı. Azərbaycan artıq öz sərhədlərinə nəzarəti tam bərpa etmiş dövlətdir. Qarabağ düyününün açılmasından sonra bölgədə yeni əməkdaşlıq mühiti yaranıb. Biden elə belə də yazır. Amerika Birləşmiş Ştatları İqtisadi əməkdaşlıq üçün yeni imkanları nəzərdən keçirmək arzusundadır. Əlavə edirəm, qələbədən sonra yaranmış yeni imkanları yəqin ki. Azərbaycan tam milli maraqlara cavab verən siyasətlə həm də Xəzər üzərindən Mərkəzi Asiya ölkələrinə körpü təklif edir. Yeni regional layihələrin çox şaxəli planı açılır. Ermənistanın dövlət müstəqiliyinə belə nəzarət imkanlarımız yaranır. Baxın, Rusiya qazı Ermənistana Azərbaycan vasitəsilə gedirsə, təkcə bu fakt az deyil. Biz öz taleyimizi bütün mümkün eksperimentlərdən qorumağı bacarmışıq. Xalq və iqtidar birliyi hesabına. Ayrı-ayrı maraq dairələrinin bu və ya digər dövlətin ərazisini özünün eksperiment tarlasına çevirmək cəhdləri getdikcə səngiyir. Əgər bugün Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken açıq-açığına bəyan edirsə ki, Birləşmiş Ştatlar bahalı hərbi əməliyyatlar və avtoritar rejimləri zorla devirmək yolu ilə demokratiya hərəkət etdirməyəcək. Biz əvvəllər bunu sınadıq, amma niyyət nə qədər xeyirxah olsa da alınmadı. Statın sonu. Deməli, biz bunu fövqəl dövlətin etirafı kimi qəbul etməliyik. Deməli, belə çıxır ki, bundan sonra fövqəl dövlətlər bu və ya digər respublikanın daxil işlərinə müxtəlif adlar altında qarışmayacaqlar. Deməli, öz müstəqilliyini, milli maraqlarını, bütün başqa yabancı sızıntılardan qoruyan Azərbaycan kimi fiziki baxımdan kiçik, amma
Dəyər baxımından böyük dövlətlər haqlıdırlar. Qara Güruhun qara toxmaqlı qadını Gültəkin Hacıbəyli və ya onun toppuzu Əli Kərimli. Bənzətmələrin yerini dəyişə də bilərsiniz. Bugün həm də bu səbəbdən daha zəif və daha acınacaqlı görünür. Bu yerdə, elə bu günlərdə Fəvvarələr Meydanında 19 Mart aksiyası adı altında keçirilən 1-2 qadınlıq yarı virtual tədbir barədə də danışmaq istəyirəm. Qısa olacağım. Azərbaycanda virtual inqilab həvəskarları, ölkədən kənarda oturub daxili vəziyyətə kərtənkələ üfürməsi nümayiş etdirənlərin nə bir tərbiyəsizi, başqa bir tərbiyəsizin yaralanması kontekstində, nə də həmin yaşlı qadının əsəbi çağırışları fonunda planladığı nəticə alınmadı. Dövlət vətəndaşına barış, dincilik, əminamanlıq təklif edir. Təkcə ona görə yox ki, prezident bu bayram ərəfəsində çox böyük bir arealı hatə eləyən əfsərin camı ilə xeyli ailənin xeyrinə, duasına səbəb oldu. Bu artıq dövləti ənəniyə çevrilib. Biz hər bayramda yeni bağışlamaların olacağını gözləyirik və şahidi də oluruq. Həm də ona görə ki, Qarabağ zəfəri bütün xalqı toparlayıb. Əgər əvvəllər xalqın dövlət ətrafında birləşməsi ifadəsini işlədirdiksə, indi artıq tam cəsarətlə deyə bilərik ki, xalq dövlətləşib. Dövlət və xalq birdir, eynidir. Bu günlərdə siyasi partiya rəhbərləri və politoloqların işğaldan azad olunmuş ərazilərə, daha doğrusu Ağdama səfərini biz də izlədik. Buna qədər prezidentin köməkçisi Hikmət Hacıyevin müşayiəti ilə media və qeyri-hökumət təşkilatı mənsublarının səfərini müşahidə eləmişdik. Dövlətin əsas problemi ətrafında ən müxtəlif düşüncə düşərgələrinin bir boyda, bir əqidədə olduğunu görmüşdüm. Ən kəskin tənqid platformalarına malik reportyorların, qeyri-hökumət təşkilatlarının Ağdamın başı üstündə necə titriyib durduğunu, amma mütləq buraların yenidən dirçəldiləcəyinə olan ümidlərini inadla nümayiş etdirdiklərini ömrüm boyu unutmayacağım. Bu isə eyni ovqat ölkənin bütün siyasi politikasını əhatə eləyən partiya rəhbərlərində və politoloqlarında idi. İşimizə Bakıda başladıq. Yola çıxmazdan əvvəl. Maraqlı idi. Görəsən, Ağdam zəvvarları özünü hansı mənzəriyə hazırlayırdı? Onları nəyin gözlədiyini bilirlərmi? Bəli, televiziyadan izləyiblər, şəkillərdən görüblər, sosial şəbəkələrdən tanışdılar, amma əllə, ayaqla toxunacaqları yerləri hansı həddə qədər dərk etməyə hazırdılar? Özüm onu hazırlamışam ki, erməni vəhşiliklərinin nəticələrini görüm və bir daha necə deyirlər, mənə sübut olunsun ki, ermənilər necə vəhşidirlər, Azərbaycanı nə günə qoyublar, işğal olunmuş torpaqları və bir də azadlıq nəfəsini hiss edeyim. Çünki bilirsinizmi, azadlığın öz nəfəsi var. Hər halda mən ermənilərin, erməni faşistlərin bizim xalqımıza qarşı, bizim torpaqlarına qarşı o genosidi görəcəyim öz gözümlə və yəqin ki, bundan sonra dövlət başçısı demişkən o torpaqlar bərpa olunacaq və bizim vətəndaşlarımız qayıdacaq. O torpaqlarda axırıncı dəfə iştirak eləmişəm mən rəhmətlik istiqlalçı millət vəkilimiz Eldar Bağırovun dəfinində. Yəni, indi Allah qismət eləyir ki, belə gedirik. Hər halda indiki hisslər bir ayrıdır. Ona görə ki, indi biz Şıxov burnundayıq, amma o torpaqlarda olan da hisslər tamam ayrı olacaq yəqin ki. Həm şükür eləyirsən ki, bu günlər nəsib oldu, nəyin necə olmağına nasil olmayaraq, həm də təəssüf hissi ilə deyirsən ki, itirilmiş illər var, ömür var, dünyasını dəyişmiş insanlarımız var, o günləri, bu günü görməyənlərimiz var. Çox qarışıq hisslərdir. 30 illik ağrılarımın gedib bir hissəsini orada tökəcəm. Çünki mən bu günü 30 ildir gözləmişim. 30 il? Bəli, 30 il. Mənim cürd ağrılarım çox böyükdür. Onu bilir ki, o əraziləri darmadağın ediblər, xarabacara çeviriblər. Erməni vəhşiliyini bir də nümayiş elətdiriblər. Biz bunu bilirik. Ancaq hər halda onu gedib bir də görmək. İndi siz getdiniz, gördünüz və çəkdiniz, göstərdiniz. Ancaq indi inşallah biz də gedib görərik. Nə cür olmağından asıl olmayaraq, həsrətini çəkdiyimiz torpaqlara girdik. Və burada zəhmət olan hər bir insana hər an ürəyimizdə böyük ehtiram var, minnətdarlıq var. Sağ olsun. Biz qəribə işlər keçiririk. 30 ildə işğal altında olan ərazilərə gedəcəyik. Qürur hissi duyuruq ki, biz nəhayət ki, torpaqlarımıza gedib azad şəkildə bura ziyarət eləyə biləcəyik. Eyni zamanda məyusluq hissi var. Çünki baxırıq ekranlardan tamamilə xarabazarlığa çevirib, erməni vandalları çox pis günə salıb buraları.
Eyni zamanda ümit hissiyle gedirik ki, növbəti gedişimizdə inşallah Ağdamımızı əvvəlkindən də qəşəng, gözəl, firavan bir şəhər kimi görəcəyik və tezliklə köçkünlərimiz də qayıdıb öz yerlərinə gedəcəklər. Qürur verici hadisədir Mircan bəy. Vətənimizin həsrətdə qaldığımız. Mən ümumiyyətlə həmin torpaqlarda olmamışam, yaşım imkan vermir. Qürur verici hal budur ki, bu baharı Azərbaycan xalqı öz ərazi bütövlüyünü bərpa etməklə qeyd edir. Və bizlər də siyasi partiyalar olaraq o belə deyərdim də düşməni o ərazilərdən iti qovan şanlı ordumuzun əl işinə baxmağa gedirik Allahın izni ilə. Mən yəni söz tapa bilmirəm deməyə yuxularda, xəyallarda təsəvvür etdiyimiz, təsəvvür edə biləcəyimiz hadisə baş verir. Bugünkü səfərimizin məqsədi olaraq əsas məqsəd ondan ibarətdir ki, biz ora görək düşmənimizi tanıyaq, o dərd bizi birləşdirsin, biz yenidən yeni Azərbaycanımızı quraq, Azərbaycanımızı gücdəliyək və bütün qüvvələr də bilsin ki, daxildə parçalanma olanda ölkənin vətəni, milləti bu cür parçalayırlar. Ona görə bizə milli birlik lazımdır, o milli birliyimizin simvoludur. Və torpağımızın hər bir yeri bizim üçün əzizdir. O viran olmuş torpağımız bizim yenidən bir güc alacaq. Çünki o bizim, orada biz gücümüzü görsətmişik. Sabir Üstam xanlığın ayağı ilk dəfə deyəcək ora 30 ildən sonra işğaldan azad olmuş ərazilərə. Sizcə nə gözləyirsiniz və özünüzü mənzərənin hansı xarabalıq həddinə hazırlamısınız? Mənə əlbəttə bir sarsıntı gözləyir. Bir sarsıntı gözləyir. Amma mən gözləyirəm bizi həm də aparsınlar deməli Boy Əhmədli kəndinə, Pənah xanın qalasına, Şahbulaq bulağının üstünə, o bulaq ki 100 illərdir, 1000 illərdir. Bir yerdən çay kimi çıxır. Onu azaltmaq mümkün deyil. O yerindədir. O dağ da yerindədir və Pənaxanın qalası da yerindədir. Çətin hissdir bunu indidən ifadə etmək ki, nə verəcək o təəssürat, nə olacaq. Amma hər halda 27 ildən, 28 ildən sonra ora ayaq qoymaq özü həm xoş bir hissinə yanaşı, dəhşət də ağır bir şeydir. Televizordan görmək ayrı, öz gözündən görmək ayrı. Hesab bilirəm ki, növbəti dəfə erməni vandalizminin canlı şahidi olmaq, Ağdamın, Qarabağın torpaqlarının dağıdılmasının şahidi olmaq biraz ağırdır təbii ki, mənəvi cəhətdən ağırdır. Amma hesab edirəm ki, onun gözümüzlə görməyimiz daha xeyirli olar, daha faydalı olar və artıq siyasi xadim kimi yox, siyasi insan kimi yox, hadisəni gözü ilə görən şahid kimi biz, beynəlxalq təşkilatlarda da, digər ölkələrin partiyalarına münasibətdə də çıxış eləyə bilərik. Eylətləndirici bir şey gözləmirəm açığı və bu səfər daha çox rəmzi xarakter daşıyır. Biz müxalifət olaraq hakimiyyətə Qarabağ müharibəsi zamanı tam dəstəyimizi ifadə etdik və bu səfər də həmin o həmrəyli ifadəsinin sadəcə olaraq rəmzi davamıdır. Təbii ki, ağır təsirlər olacaq. Həm də bir var televizorda görəsən, mütəal olaraq prosesə baxasan, izləyəsən, bir də var ayağın o torpağa dəyə. Ayağın o torpağa dəyəndə gözün Qarabağlara baxanda çox ağır hisslərin təbii ki, təsiratında olacağımı güvan edirəm. Biz onları avtobuslar işğaldan azad edilmiş ərazilərə daxil olanda da müşahidə elədik. Avtobusun pəncərəsinin gördüklərini yadda saxlamağa çalışırdılar. Ağdama çatdıq. Buradakı təəssüratların toplusu, Ali Başkomandanın davamı olan böyük bir xalqın iradəsinin, hissinin şəkli idi. Hansı siyasi əqidədə olmasına nasıl olmayaraq, hər kəs Ağdamın içinə qarışmışdı. Biz artıq qələbə qazanmış ölkəyik, biz bura nikbin baxmalıyıq, biz buranı yenidən tikəcəyik, millət olaraq, xalq olaraq yenidən tikəcəyik. Yəni, əvvəllər baxırdıqsa bu dağıntılara bir növ belə kədərlənirdi ki, öz ərazimiz bir amma ermənin nəzarətindədir. İndi artıq özümüzündür və buraları
yeniden çiçeklenen bir araziye çevirmek, insanların hoşbaxt yaşadığı bir şehre çevirmek, araziye çevirmek bizim borcumuzdur ve buna biz hamımız çalışmalıyız, iktidarlı, muhalifetli. 92. yılında ben burada olmuştum da. O zaman bakanda Ağdam'a qibdə edirdik. O kadar ağ evler, ağ kubiklerden çok güzel evler vardı. Şimdi bu evlerin de qəbirstanlığı yaranıb. Təkcə insanların değil. O ne der, o ne vahşilikdir ki. Müşahin Bey, bu baştan ben deyirəm ki, valla bu Qafqazda, Azərbaycanda bu ermənilerle bizim yaşamağımız düz deyil. Mən belə düşünürəm ki, biz bunların çox, bunlar parazit kimi, belə ancaq soğururlar, hansı bir dövlətin, əhalinin içində yaşayırsa orada bir dövlət qurmaq istəyirlər. Belə vəhşiliyə olmaz ki, mən bilmirəm, mən heç sizin ifadə eləmək mümkün deyil bu. Adam gəlib özü bu mühitin içinə düşəndə söz tapa bilmir deməyə. Yəni bu vəhşiliyi, bu vəhşəti və bu dəhşəti görəndə, hətta bu dəhşətin içərisində, bu dağıntının içərisində ağacların belə vəhşiləşməsini görəndə adam söz tapa bilmir. Və burada da həm də bu adam o hissləri yaşayır ki, bütün bunlardan sonra bu dağıntını görə-görə, bunu bilə-bilə, duya-duya bunu yaşayaraq hansı bir yaşayışdan danışmalılar? O bir yaşayışla məşğul olan insanların, olmaq istəyən insanların özlərini gətirmək lazımdır burada. Elə kimlə bir yaşamaq istəyirsə, onunla gəlsinlər, bir turist kimi gəlsinlər, bir nə bilim, səyahətə gəlsinlər, baxsınlar və bu hisslərini bölüşsünlər sonra, görək bir yerdə yaşaya bilərlərmi? İkinci ciddi bir məsələ budur ki, biz elə bir heyətdə bir məqsədlə və bu tərkibdə gəldik. Bizim özümüzdə nasıl olan məsələlər bir ayrıdır, fərdlərin, şəxslərin, siyasi partiyaların. Bir də bütövlükdə bu məsələdə, üzr istəyirəm, yəni konkret olaraq da həm də taleyimizlə barışmalıyıq, bu bizik. Və bu biz bütövlükdə, biz bir yerdə olmasaq əgər, vahid bir mövqədə olmasaq əgər, məmləkətimiz bax bu Ağdam xarabalıqlarına dönəcək. Bunun fərqində olmalıyıq. Biz bunların qiymətini öncədən bilməmişik deyə, bilmişik və yaxud hər kəs fərdi bilib deyə, təşkilatlanmayıb deyə, onun milli olaraq bilməyib deyə bu günü yaşadıq. Və bu günün təkrar nə balalarımıza, nə növbəti nəsilə belə günlərin yaşamasını nə arzulamalıyıq, nə də belə miras qoymalıyıq özümüzdən. Ona görə də bu atılan addım doğru addımdır və bu bircə fəaliyyət göstərməkdən ötürü də, siyasi fəaliyyətində birləşməsindən ötürü vətən naminə, millət naminə, dövlətimiz naminə bir arada olmadan ötürü bu lazımdır və doğrudur. Təbii ki, buradan biz bir ekskursavot kimi qarşımıza düşənləri qəbul etməməliyik, özümüz bir turist kimi gəlməli deyilik, bir vətəndaş olaraq bu məsələni yaşamalıyıq və milli mövqədən dövlət mövqədən çıxışırıq. Qarabağda hələ müharibə dövründə olmuşam və bu vəhşiliyi görmüşəm və bu cinayətlər insanlığa xaric olan bir xüsusiyyətdən irəli gəlir. Azərbaycan xalqı uzun müddət gözlədik. Bugün Azərbaycan xalqının birliyi. Söhbət tək siyasi birlikdən gedmir, siyasi partiyaların birliyindən gedmir. Bütün xalq öz emosiyalarını, öz gücünü silahlı qüvvələrimizə, Ali Başkomandana verdi ki, dəmir yumruq yaradılsın və nəhayət cavab verilsin. Bütün bu cinayətlərin cavabı verildi. Bütün Azərbaycanlıların, Azərbaycan uşaqlarının, qadınların, qocaların qanının cavabı gəldi. Burada bir məsələ var ki, biz vaxtında dayandıq və bütün dünyaya öz yüksək Azərbaycan xalqına məxsus olan mədəniyyətimizi nümayiş etdirdik. Bizə qisas lazım deyil, bizə haqq, ədalət lazımdır və ədaləti biz öz dəmir yumruğumuzla BMT-nin Təhlükəsizlik Şurasının, Minsk qrupunun bütün qərarlarını icra etdik. Bu ancaq birliyin nəticəsində mümkün oldu. Bütün Azərbaycan xalqının hissləri, emosiyaları toplandı bu yumruğa və Azərbaycan dövləti öz qüdrətini göstərdi. Burada bir şəhər yox olub, mədəniyyət yox olub. Yəni, faşistlər bəlkə daha mədəni ideologiya olub deyə düşünürəm. Yəni, insan bu dəhşəti, bu belə deyək də xarabalıqları görəndə ermənilərdə qalan hər günə heyif edir ki, biz niyə tez gəlmədik bura, niyə tez harayına çatmadıq torpaqlarımızı, tam səmmi, yəni o hisslər adam yaşayır ki,
Axı kimdir bu ermənilər ki biz bu qədər bizim üçün dəyərli ərazilərimizi, yerlərimizi biz bunların belə deyək öhdəliyinə buraxmışdıq. Və təbii ki bu qələbə də xalqın qələbəsidir. İqtidarın, müxalifətin, bir tərəfin, xalqın, mətbuatın, birliyin qələbəsidir. 7 bəyanat imzaladınız siz müharibənin gedişində. Və bu özünə məxsus unikal hadisədir. Belə şey olmamışdı. Baxın, elə maraqlısı da odur ki, hətta 1-ci Qarabağ müharibəsi dönəmində belə həmrəylik olmamışdı. Bəlkə də elə səbəbi də belə deyək də məğlubiyyətimizin səbəblərindən biri də bəlkə oydu ki, biz öz aramızda dil tapa bilmirdik. Bu gün hardasa Ermənistanda baş verənlərin bir daha kəskin forması bizdə yaşanırdı. Amma bu müharibə zamanı biz artıq hərə öz üzərinə düşən məsuliyyəti dərk elədi. Xalq olaraq da, millət olaraq da, partiyalarda, iqtidarı da, mediyası da və nəticə də indi sizin də bizim burada bu müqəddəs yerlərdə, bizim üçün müqəddəs yerlərdə, əl çatmaz hesab elədiyimiz yerlərdə müsahibəmizlə nəticələndi və mən ümid edirəm ki, bu birlik, vəhdət, həmrəylik, yəni xalq və dövlət birliyi, belə deyək də, burada iqtidar müxalifət ayırmıram, birliyi bizi daha da uğurlara, daha böyük uğurlara aparacaq. İnşallah sizə Xankəndində müsahibə vermək arzusu ilə, sizə həm sinində Zəngəzurda müsahibə vermək arzusundan müsahibə verirəm. Zaten Azərbaycan parçalanması, işğal olmasının əsas səbəblərindən biri məhz xarici qüvvələrdən dəstək alıb daxildə müəyyən bir iş aparmaqda bu vaxtla Qarabağ xanında bu addım atıb, Erməni xanlıqda bu addım atıb. Yəni tarixdən dərs götürmək. Bu gün elə bu səfər sadəcə bir turistik səfər deyil. Mənə gəlir ki, hər bir Azərbaycanlı artıq ciddi bir dərs götürməlidir. Bu işğalın və görün işğalın nəticələrinə baxın görün. Təsəvvür edin ki, 2-ci dünya müharibəsindən də betər, halbuki bu da müharibə getməyib, bomba tökülməyib, hansısa bir şey var. Amma ermənilə görür, nə günə sahib bütün böyük bir mədəniyyətimizi, UNESCO tərəfindən qorunan abidədir, hər yerdə donuz saxlayıblar, hər yerdə təhqir eləməyə çalışıblar. Mənəvi cəhətdən, təhsilində burada fiziki bir dağıntı yoxdur, həm də Azərbaycan xalqına qarşı böyük bir mənəvi dağıntı. Həyata keçirdiblər, yəni mədəniyyətimizin izlərini itirməyə çalışıblar, tariximizin izlərini itirməyə çalışıblar, ruhlarımızın buradakı izlərini itirməyə çalışıblar. Mən belə hesab edirəm ki, bu müharibədə bunu hətta xarici ekspertlərdir ki, Azərbaycanın qələbə əldə etməsinin əsas şərtlərindən biri daxili həmrəliyi qoruyub saxlaması olur, yaratması və müharibənin sonuna qədər. Hətta Amerika bir professoru yazmışdı ki, Azərbaycan iqtidarlı müxalifəti qeyri-adi dərəcədə 44 günlük müharibəni ideoloji siyasi əsasdan hazırlaya bildilər. Dünyanı neytrallaşdıra bilər. Baxın, 44 gün biz müharibə apardıq, bir dənə beynəlxalq təşkilat, bir xarici dövlət Azərbaycanı qınaq eləyə bilmədi. Halbuki əvvəllər ermənilərin günahı ucubadın, hansısa bir atəşkəs pozulursa, mütləq Azərbaycan qınağa məruz qaldı. Amma 44 günə bütün ərazilərimizi işğaldan azad elədik. Bizə bədxaxlıq eləyən qüvvələr belə bizə qarşı heç bir irad irəli sürə bilmədi. Çünki daxildən bir istinad tapa bilmədilər. Kiminsə fikrinə istinad eləsinlər Azərbaycan daxili qüvvələrin. Və bu da çox ciddi bir tarixi hadisədir. Görünür, milli ruhu, elə o əcdadlarımızın ruhu bizi birləşdirdi. Təbii ki, bu, bütün milli məsələlərdə bu birlik davam etdirilməli, saxlanılmalı. Mənim düşüncəm budur. Dəhşət gördük və Azərbaycanın ən inkişaf eləmiş rayonunu görün erməni vəhşilər nə günə saldılar. O ermənilərin mahiyyəti budur. Soyğunçuluq, quldurluq. Yəni mən hesab fikirləşirəm ki, yəni bir millət nə qədər barbar olmalıdır ki, bu cür gözəl bir məkanı bu günə qoysun. Nə etməliyik? Həmişə yaddan çıxartmamalıyıq ki, bizim düşmənimiz kimdir, qonşumuz kimdir və birliyə bu gün daha çox ehtiyac var. Çox ağır durumdur. Damarlarda qan donur. Bir var, vizual baxımdan belə baxarsan televizorda, müxtəlif şəkillərdə bunun təsiri çox zəifdir, azdır. Bir də var, torpağa ayaqların dəysin və uzun illər boyu erməni əsarətində olan bu torpağa da sənin təmasın olsun. Burada çox çətindir. Erməni vandalizmi bütün mənalarda özünü ifadə edir. Cənab Prezident çox doğru dedi ki, sanki buradan bir qəbilə keçir. Həqiqətən, vəhşi bir qəbilə keçir. Baxırız, hər yer darmadağın olub, hər yer yerlə yeksən olub. Qəbirlər sökülüb, çuxur yaranıb. Baxmalı, necə deyirlər, yad etməli, bir şey qalmayıb. Biz artıq azad olmuş torpaqlarımızdayıq. Buna görə də
sərkərdəmiz, dünya şöhrətli dövlət xadimimiz Cənab Prezidentə çox minnətdarıq. Ali Baş Komandana minnətdarıq. Ordumuza, qəhrəman əsgər və zabitlərimizə minnətdarıq. Onlar şəhid verdilər, qan tökdülər, bu torpağı azad etdilər. Və Allah onlara rəhmət eləsin. Qazilərimiz qan tökdü. Bugün bu torpaqlarımız azaddır. İndi bizim müqəddəs borcumuz bu torpaqları əbəd olaraq qoruyub saxlamaqdır. Bu torpaqları əvvəlkindən də gözəl şəkildə bərpa edib, qurub bir millət kimi dünyaya təbliğ etməliyik. Biraz Dədə Qorqud filmini xatırladım. Qazan xan yağmalanmış yurduna gələndə atının başına söyküyür, göz yaş axıdır, yağmalanmış yurduna baxır. Burada hər daş, hər ev, hər küçə, hər yol yağmalanıb və vəhşicəsinə, namərdcəsinə yağmalanıb. Sanki nifrət püskürüblər, sanki hər evdən intiqam almaq istəyiblər, hər evin üzərində etdikləri cinayətlə azərbaycanlılara sübut etmək istəyiblər, o nifrətlərini göstərmək istəyiblər. Amma bir qürur vericidir, həm də bir əskər kimi. Biz 27 ildən sonra hey deyirdik, biz gələcəyik, biz mütləq geri dönəcəyik, biz mütləq qayıdacaq və biz doğrudan da qayıtdıq bugün. Bugün bəlkə bu xarabalıqlara baxmağa gəlirik, amma inanıram ki, çox qısa zamanda burada yeni bir Ağdam olacaq, yeni bir Qarabağ olacaq. Bu müharibə yeni vətəndaş doğurdu, bu müharibə yeni vətəndaş dünyaya gətirdi. Güvənli, diz üstündən qalxan bir vətəndaş. Biz burada qırılmışdıq. Azərbaycanlı olaraq biz Qarabağda sınmışdıq. Biraz Xocalıda sındıq, biraz Şuşada sındıq. Ağdamda alınmaz qala hesab olunan Qarabağlıların Ağdamı bütün Qarabağın belini qırdı və ondan sonra çox sürətlə rayonlar boşaldı. Amma buradan dirçələcəyik inşallah. Mən inanıram ki, əl-ələ verib hamımız müharibə dönəmində necə əl-ələ vermişdiksə hamımız bundan sonra əl-ələ verib dikəcəyik. Azərbaycanın yeni mərhələsidir, quruculuq mərhələsidir. Uçsuz, bucaqsız və bu qədər bərəkətli torpaqları biz bu şəkildə qoya bilmərik. Bunun üçün hökmən illikcə birləşmək, hökmən əl-ələ vermək lazımdır, hökmən bir-birinə söykənməlidir hamı. Və inanıram ki, o gücü özümüzdə tapacaq. Bütün hər kəs hirsini, hikkəsini bir kənara qoyub da bu vətən bizimdir deyib əl-ələ verib bunları ayağa qaldıra biləcəyik. Əvvəla mən 91-ci ildə ilk dəfə Azərbaycan tarixində vətən müharibəsi modelini irəli sürmüşəm parlamentdə. Vertolyot qəzasından sonra. Bəli, mən xatırlayıram. Və mən çox sevinirəm ki, nəhayət mənim bu arzum yerinə yetdi. Və biz 44 günlük vətən müharibəsi nəticəsində öz torpaqlarımızı düşməndən, yağı düşməndən azad etdik. Hal-hazırda biz gedirik və görürük ki, bütün Ağdam rayonu xarabazarlığa çevrilib. Bu bilinir ki, bu insanlar burada yaşamaq istəməyiblər. Onlara bu bina, buradakı binaların qapı pəncərəsi, damı və s. lazım olub. Və bir də ki, bu fir zonası yaradıblar, güyə ki, özlərini müdafiə etmək üçün. Lakin Rəşadətli Azərbaycan ordusu Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə bu onların bütün müdafiə xətlərini yardı və Azərbaycan böyük, deyərdim, böyük bir qələbə qazandı. Və indi mən burada öz torpağımızda bizim belə azad gəzməyimizi görəndə fəxr edirəm. Fəxr edirəm ki, Azərbaycanlıyam. Və Ali Başkomandana təşəkkürümü bildirirəm ki, o bu cəsarəti özündə tapdı, dünya ictimaiyyətinin təzyiqlərinə sinə gərdi və Azərbaycan ordusunun qələbəsini təmin etdi. Bu qədər belə bir sarsıntı keçirəcəyimi gözləmirdim. Bu bir yani insanlık şey değil bu. Ben bayağı dedim dostlara dedim. Ben öyle biliyorum ki ayrı bir planet diye ve bir ay görüntüsüdür. Ayrı bir planetin görüntüsüdür. Oradaki min yıl bundan evvel çöçüp gidip milyon yıl evvel neyse bir sivilizasyon olup onu dağıdılar.
Yani bu ermeni deyilənin ümumiyyətlə insan adlanmağa heç bir haqqı yoxdur. Bu boyda bir Ağdam Azərbaycanın ən mədəni şəhərlərindən biri idi. Bura bu qədər mədəniyyət abidələri, təhsil ocaqları, sənaye ocaqları heç nə qalmayıb. Amma divarlar belə bir ölü şəhərdir. Ölü şəhərdir. Sanki gecələr mən inanıram ki, Ağdamın orada neçə 5000-ə yaxın, 6000-ə yaxın şəhid vermişdi. Onların ruhları bu xarabalıqlarda dolanır və Azərbaycan ordusu bunun qisasını aldı. Bunun qisasını aldı və ən ağır, ən belə məni qəzəbləndirən şey odur ki, hətta o şəhidlərin qəbirlərini qazıb, onların sümüklərini də aparıblar, sümüklərini də çıxardıblar oradan. Xatırlamağa bir şey olmasın. Hə, heç bir şey olmasın. Ağdam qəbristanlığında zəmi əkiblər, Ağdam qəbristanlıq şumlanıb. Amma hər halda bu boyda şəhərin hamısını dağıda bilməyiblər. Mən elə gəlir ki, bu şəhərin o ən sıx yerindəki divarlar qalır. Onlar bir hasar alınıb, bir şəhər, bir müzey kimi qalmalıdır. Yerdə qalan hissəsi abadlaşdırıla bilər. Bəlkə imkan olar. Ümumiyyətlə, bütün dünya bunu görməlidir. Bunu dəfələrlə bu çəkilməlidir müxtəlif istiqamətlərdən və dünyaya göstərilməlidir. Düşmənçilik belə olmur, ondan sonra nə bilim, müharibə belə olmur, savaş belə olmur, heç bir şey. Dünyada bunun belə ekvivalenti, bənzəri yoxdur. Təşəkkürümü bildirmək istəyirəm rəsmən bu televiziyadan. Mən çox görürəm indi, xarici diplomatları, jurnalistləri gətiriblər. Amma bizlər də gəlməliydi, çünki burada müxtəlif düşüncəli insanlar var və onlar qoy görsünlər və onlarla bərabər bura gəlməyənlər də görsünlər. Biz burada ola-ola baxıram ki, biri yazıb ki, bu boyda partiya liderinə lağ eləyir, bir nə bilim, Nurəddin Məmmədli deyilən bir dovşandan müdafiə eləmiş bir professordur, dovşan mütəxəssisi. Götürüb bu boyda adamı təhqir eləyir. Sən şərəfin var, sən belə adam ermənidən seçilmir. Sən nə ixtiyarın var bu adamları təhqir eləyirsən? Ki, gediblər falan. Gəlmişik, bizim torpağımızdır, vətənimizdir. Gəlmişik, görməliyik biz bu yerləri. Kim gəlmək istəmir, qoy gəlməsin. Və İlham Əliyev bu boyda, prezident bu boyda işləri görüb, sən bunu antidemokrat say, erməni prezidentini demokrat say. Bu cür insanlar var. Ona görə onların bu şeyləri, bu yerləri, cəzbələri görmələri son dərəcə vacibdir. Mənim təəssüratlarım çox böyükdür. Mən heç vaxt Ağdamda olmamışdım. Birinci dəfədir ümumiyyətlə Ağdamdayam. Və gördüklərim məni dəhşətə gətirdi. Həm də Ağdam, sən demə, çox böyük bir şəhər imiş. Həm də ki, mənə belə qəribə gəldi ki, doğrudan da bu boyda böyük bir şəhərimiz olub və yəqin ki, Azərbaycan bugün iqtisadi cəhətdən daha fərqli olardı, əgər bu ərazilər işğal altında olmasaydı. Bəlkə də bugün Azərbaycan dünyanın ən xoşbəxt ölkələrindən biri olardı. Bunun üçün bütün dünya və Azərbaycan xalqı da erməni işğalçılarını lənətləyir. Həm də mənim üçün xoş bir haldır ona görə ki, 30 illik həsrətə son qoyulur. Bir də bugün burada bütün siyasi partiyaların nümayəndələri var. Siyasi partiyaların nümayəndələrinin burada olması vacib bir məsələdir. Çünki Azərbaycanın bu 30 illik tarixində belə deyək də, belə bir bu həmrəylik, belə bir birlik də olmamışdı. Və mənim üçün xoşdur ki, çünki bu partiyaların hamısı milli birliyə çağırış eləmişlər. Bunların da qəlb ağrıyırdı bu ölkə üçün, bu işğal altında olan torpaqlar üçün. Və bugün iqtidar nümayəndələri ilə müxalifət nümayəndələri birlikdə işğal olunmuş, işğaldan azad edilmiş ərazilərə gəlir. Birlikdə bu əraziləri görür, birlikdə dünya ictimaiyyətinə mesaj göndərir, Azərbaycan xalqına mesaj göndərir. Ölkənin bütün siyasi politikası buradadır. Prezidentin sözləri desək, yeni konfigurasiyanın bütün komponentləri buradadır. Bəlkə qaydandan sonra dərhal ola bilər ki, yox, bir gün, iki gün sonra çox uzatmadan, elə bura gələn nümayəndələrin iştirakı ilə beynəlxalq media üçün bir mətbuat konfransı keçirəsiniz. Məsələn, Azərbaycan prezidenti bunu eləyir, tez-tez eləyir. Sizin də kifayət qədər geniş auditoriyanız var, sizin də kifayət qədər çıxış imkanlarınız var. Mən tək sizi nəzər tutmuram, bura gələn adamların əksəriyyətini. Bəlkə belə bir addım atasınız, maraqlı olar. Mən təbii ki, bu sizin bu çağırışınıza qoşuluram və əslində belə bir fikir var. Məsələn, mən özüm bura gələndən yol boyu, özümün, demək, ingilis dilli, özümün sosial şəbəkə saytlarımda, hesablarımda bununla bağlı məlumatları paylaşıram. Və mənə belə gəlir ki, çox gözəl bir fikir olardı ki, bu gün hal-hazırda Azərbaycana beynəlxalq medianın diqqəti olan bir zamanda bax bu məsələlərə
iktidar müxalifət münasibətində yox, bir Azərbaycan xalqının ümumilikdə bütöv bir marağını ümumi bir çəkidə kəsb eləyən bir mövqe. İktidarlı müxalifətli və təbii ki, bu müxalifət təmsilçilərinin dilindən səslənərsə, bu dünyaya bir neçə mesaj vermiş olacaq. Bir Azərbaycan xalqının birliyini dünya üçün göstərəcək, həm də ki, Azərbaycana qarşı dişini qıcayan düşmən qüvvələrə böyük bir mesaj olacaq. Yəni, torpaq məsələsində, müstəqillik məsələsində, suverenlik məsələsində mənim sənin, sənin kreslon, mənim kreslon məsələsi yoxdur. Burada maraqlarımız ümumidir və bugün hər bir kəs İlham Əliyevin ətrafında cəm birləşir. Televiziyada bəzi epizodlar göstərmişdilər. Biz deyirdik ki, gedərik heç olmasa bir küncdə bucaqda bir, heç olmasa bir xırda tikili qalmasının bir şahidi olaraq da ən azı. Ancaq gəlib girəndən sonra dəhşətli mənzərə ilə üzləşdik. Mən Stalinqradı biz görmüşdük də, Sovet dönəmində kinolarda, filan çox yerdə. Özüm olmuşdum, saxlamışdılar bir epizodun o dövrdə Stalinqradın keçmiş Volqada. Mən Ağdamı bu vəziyyətdə gördüm, təsəvvürdə gətiriləsi bir şey deyil Şahin müəllim. Bu, mən ağlıma sığışdıra bilmirəm ki, iki ayaqlı canlılar bu, canlı deyək bunu, iki ayaqlı canlılar, insan adını götürək, bu cür vəziyyət yaradar. Deməli, bir dənə tikili belə qalmıyor, üstündə damı olan tikili, bayaq qeyd elədim. Dedim, heç olmasa gedərik, deyər ki, küçdə, bucaqda, kətdə, kəsəkdə qalıbdır da. Deməli, ucuqlar kəndlərindən tutmuş, hamısını viran qoyublar. Ən dəhşətlisi odur ki, qəbristanlığı şumuluyublar, bütün qəbristanlığı şumuluyub, əkin piçin yer eləyiblər. Yəni, bu, dünya tarixində görünməmiş bir şeydir. Dünyada böyük müharibələr olubdur. Böyük-böyük müharibələr olubdur. Ancaq bu qədər fəlakət, bu qədər viranəlik heç birində olmayıb. Tarixdə maraqlansanız görərsiniz, belə hadisə heç bir millətlər, xalqlar tərəfindən, Fatih xalqlar tərəfindən də hətta törədilməyibdir. Bir tərəfdə dağıntılardır, ağırdır, başqa bir tərəfdə tərəzin obrusu gözündə milli birlikdir, xalqın birliyidir. İstəyərdim ki, bu birlik barədə də danışaq. Çox gözəl buyurdunuz. Biz ilk qeyd elədiyimiz bütün bu qalibiyyətin təbəl daşı olubdur. Həq daşı olubdur, birlik. Bu elə bir Allahın lütfüdür, elə bir vəziyyətdə alındı ki, xalq, hakimiyyət birliyi, vəhdədi eyni vaxtda yarandı və bu birliyin də üstündə Ali Başkomandanın qüdrətli xidməti, ordumuzun, demək olar, döyüş qabiliyyəti dünya tarixində, hərb tarixində götürülmüş bir müharibə ilə, bir hücumla 44 günün içində bütün bu torpaqları azad elədik. Gəldi, çıxdı. Mən bir şey də qeyd edeyim. Ağdam istehkamlarına baxdıq girəndə, bu böyük bir müharibə, böyük İkinci Dünya müharibəsinin istehkamlarından da bərabər bir istehkamdır. Bu müharibəni qalib gəlmək üzrə bunu gülləsiz, müharibəsiz almaq bu ərazini. Bir qarışıq hiss var. Yəni, zaman burada donub əslində. Baxırsan, dağılmış şəhərlər, dağılmış qəbir yerləri. İnsan yoxdur, cəmiyyət yoxdur. Zaman donub. Və bunun da vasitəri əsasən ermənilərdir. Bax, sizinlə yol gəldik. 30 ildə görürsünüz yollar nə gündən. Yolları da düzəltməyib. Qəbirləri nə işin çıxardıblar. Ondan sonrasına bir dənə salamat bina yoxdur. Yəni, bu nə deməkdir? Bu, əslində barbarlığın təzahürüdür. Bu, Malthusun bir nəzəriyyəsi var idi. Yandırılmış torpaq siyasəti. Yəni, yandırırdılar ki, o zaman daha heç kim bura qayıtmasın. Allah şükür ki, 44 günlük müharibədə Ağdamda alındı, 7 rayonumuz da Şuşa da ona qoşuldu, Xocavənd da ona qoşuldu, Suqovşan da ona qoşuldu və s. daha bir neçə kəndlərimiz də alındı. Və onların hamısında bərpa başlayacaq. Yəni, saat əqrəbi yenidən işləməyə başlayacaq. Zaman özünə gələcək. Zaman ona görə donur ki, burada heç kim yoxdur, cəmiyyət yoxdur, insan yoxdur. Cəmiyyətin, deyək ki, müxtəlif təbəqələri yoxdur. Heç nə yoxdur. Nə zavod işləyir, nə deyək, küçələrdən maşın keçir. Yəni, hər şey dağıdılmış, hər şey yandırılıb, dağıdılıb. Odur ki, ona görə birinci dedim ki, zaman donub. Burada zaman donu və o zamanın donuğu içərisində də nəşlərin, Ağdamda o nəşlərin çıxarılmasını gördük.
Hala indi anlaya bilmirəm ki, o nəşləri niyə çıxardı, o qəbirlərdən nəşləri niyə çıxardı, aparıblar. Və təəssüflər olsun ki, bu belədir, təəssüflər olsun ki, belə qonşumuz var, amma bunu həmişə biz nəzərə almalıyız ki, belə qonşumuz var, həmişə bu bizə dərs olmalıdır, ibrət olmalıdır. Doğrudan da ikili yanaşma lazım gəlir burada. Bir tərəfdən adətən görmüş ki, insanlar ölər, onun meyidi olar, amma burada şəhərlər, kəndlərin meyidi var. Elə bir ruhlar şəhərindir, ruhlar kəndidir. Qəribə bir hiss yaşayırıq və burada olmayan adamlar, buradakı olan adamlardan fərqli olaraq daha hadisələr yüngül yanaşır. Elə bilək ki, hər şeyi rahat eləmək olar. İkinci tərəfdə ortada milli iradədir. Bizim bu səfərin çox böyük əhəmiyyəti var. Çox böyük əhəmiyyəti var. Çünki buna yalnız bizim əhalimiz deyil, eyni zamanda ermənilər də, eyni zamanda dünya da baxır. Biz ortaya milli iradə qoyuruq. Və nəticə etibarilə də biz həm də sevinməliyik ki, 30 il işğaldan sonra biz öz torpaqlarımızı azad etmişik və bu azad etməyin millətimiz həm də keyfini çıxartmalıdır, həm də eyni zamanda əziyyətini çıxartmalıdır. Əziyyətini, bəli, bunda əziyyəti olacaq. Təbii ki, bizim qarşıda çoxlu işlərimiz var. Görürsə ətraf, hər tərəf minalıdır. Biz ölkəmizi, Qarabağı qurmaq üçün ölkəmizin bütün potensialını sərf eləməliyik bura. İlk növbədə ərazilərimiz minalardan təmizlənməlidir. Tələsməyə yol vermək olmaz. Ondan sonra infrastruktur, bunlar çəkilməlidir, yaşayış binaları tikilməlidir, sosial obyektlər tikilməlidir və bunun üçün də təbii ki, bütün potensial bura sərf olunmalıdır və hesab edirəm ki, bu Qarabağın yenidən qurulmasını çox tələsmədən, ağlı sürətə həyata keçirməliyik. Bizdə bu iradə, bu potensial var və hesab edirəm millətimiz bu imtihandan ləyaqətlə çıxacaq. Çox böyük tarixi bir hadisədir. Bu bizim üçün yüzillər bundan öncə biz bu hadisəni əgər hissəsiydik, buna nailolmazdıq. Bu bizim ölkə prezidentinin apardığı uğurlu siyasətin nəticəsidir və 44 günlük mübarizədə işğaldan azad edilmiş torpağımızda əgər bir gün biz hamımız bir yerdəyiksə, bu bizim üçün çox böyük qələbədir və biz buna görə də Ali Baş Komandana minnətdarımızı bildirməliyik. Amma bizim bu qələbəni istəməyən qüvvələri də var, o qüvvələr bizim yanımızda olmadılar. Onlar heç vaxt bizlə bir yerdə olmayıblar və mən düşünürəm ki, bundan sonra iqtidar müxalifət münasibətləri bu səviyyədə davam edəcəkdir və işğaldan azad edilmiş torpaqlarımızın bərpasında da hamımız bir yerdə olacaq və sizin iştirakınızla o çəkilişlərin hamısında bizcə bu qələbəmizi hamısını qeyd edəcək. Mən buna çox sevinirəm, bu tarixi bir hadisədir. Biz bu yaşımızda nəhayət neçə illərdə arz elədiyimiz, 28-30 ildə arz elədiyimiz öz torpağımıza gəldik, çıxdıq və bu çox əvəz edilməz bir haldır və bunu heç bir şeyə dəyişmək olmaz. Bunu qəbul eləməyən insanlar bizdən deyil, bizim belə deyək, millətə aidiyyəti olmayan qüvvələrdir. Onlar da hər dəfə bizlə bu yöndə həməşə mübarizə aparıblar, onlar bizə işləyən qüvvələrdir. Amma buna da baxmağa dəyməz. Millət bugün birdir, partiyalar bugün Ali Baş Komandanın ətrafında sıx birləşibdir. Mən düşünürəm ki, bundan sonra da axıra qədər də belə olacaqdır. Millət vəkili Razi Nurullayevə mümkün mətbuat konfransı barədə verdiyim sual barədə. Bu sualı ona görə verdim ki, prezidentdən nümunə götürərək gerçək həqiqəti hər kəs öz imkanları və tribunalarına uyğun olaraq dünyaya çatdırmağa cəhd eləsin. Çünki ermənilər Qarabağ məsələsini bizdən fərqli olaraq həll edilmiş saymırlar. Məsələn, Human Rights Watch kimi təşkilatların məhz ənənəvi beynəlxalq erməni təsisatların əlində alət olduğu bir məqamda məhz bizim siyasi təşkilatlar meydanda olmalı. Müharibənin gedişində olduğu kimi yenə də Qarabağ məsələsində dəmir yumruq kursunu davam etdirməlidirlər. Ermənilər öz gerçək terrorçularını yazıq erməni əsiri kimi təqdim edirlərsə və bu yalana hətta kimlərisə inandıra bilirlərsə, bəs biz niyə uçsuz-bucaqsız xarabalıqlarımızı tarmarçı erməni xarakterinin, onların əsl terrorçu məzmununun məhsulu kimi çatdırmayaq? Prezident administrasiyasının siyasi partiyalar və qanunvericilik hakimiyyəti ilə əlaqələr şöbəsinin müdiri Ədalət Vəliyevin çıxışı isə dövlət və qanuni siyasi müxalifətlə münasibətlərin tənzimlənməsi baxımından maraqlı idi. Cəmiyyətdə əlbəttə ki, ölkə başçısının bizim qarşımızda qoyduğu o ciddi tələblər və tapşırıqlar ki, var idi. Milli birliyin, milli həmrəliyin güclənməsi, qüvvətlənməsi, yaradılması istiqamətində atılacaq addımların coğrafiyasının, onun xəritəsinin, yol xəritəsinin ki, ölkə başçısı bizə bir tapşırıq olaraq yeni yaranmış şöbənin qarşısında deməli bunu qoymuşdu. Bax, ötən ilin fevral ayının 14-dən mart ayının 17-sinə qədər, bugünkü günə qədər, məhz bugünkü günə qədər sonuncu görüş olmuşdu və bu 42 siyasi partiyanı əhatə etmişdi o dövr üçün.
Aslında diyalog vətən müharibəsindən çox-çox öncə fevral ayından başlamışdı. Bunu yenə də ölkə başçısı dəfələrlə qeyd edibdi çıxışlarında. Sizlərin hər birisi ilə keçirilən görüşlər bilirsiniz ki, ölkə başçısının diqqətinə çatdırılır. Sizlər bugün gördünüz hansı şücayətlə, hansı qəhrəmanlıqla Azərbaycan ordusu və Azərbaycan ordusunun başında duran onun sərkərdəsi Müzəffər Ali Başkomandanımız bu torpaqları 44 gün ərzində azad etmək üçün nələrdən keçiblər, nələr ediblər, hansı qəhrəmanlıqlara imza atıblar. Ölkə başçısının bu yaxınlarda, deməli, fevral ayının 26-sında jurnalistlər ordusu ilə üzbəüz 50-yə yaxın jurnalistin qarşısında 4 dildə 4 saata yaxın deməli, apardığı o, mən deyərdim ki, böyük bir dərs, master klas Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq üçün bir elə cəbhədə atılan mərmilər qədər qüvvətli idi, güclü idi. Və yaxud müharibə dövründə hər gün xarici ölkə təmsilçiləri ilə, kütləvi informasiya vasitələrinin daşıyıcıları ilə keçirilən görüşlər çox dəyərli, çox qiymətli idi. Ölkə başçısının bir deməli, tapşırığını da yerinə yetirmək istəyirəm və bundan şərəf duyuram. Cənab Prezident tapşırdı ki, mən sizin hər birinizi qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edim. Bütövlükdə hər birinizin ardıcıllarına, partiyadaşlarına, ailə üzvlərinizə sağlıqlı, birinci növbədə sağlıqlı ömür arzu eləyək və Azərbaycanın xoş gələcəyi naminə aparacağınız mübarizədə, görəcəyiniz işlərdə uğurlu fəaliyyət və işıqlı sabahlar arzu eləyim. Dəmir yumruq. Biz dəmir yumruğu müxtəlif formatlarda gördük. Hərb formasında, mülki formada, hərbi vətənpərvərlik marşları formasında, Azərbaycan silahlı qüvvələrinin iştirak etdiyi parad formasında. Dəmir yumruğun başqa bir formatı da bax budur. Ölkənin siyasi qüvvələrinin birliyi. Onlar bugün işğaldan azad olunmuş Ağdamın məşhur Şahbulaq qalası önündə şəkil çəkdirirlər. Birazdan onlar bu qalanı, qalanın özü qədər məşhur eləyən bulaq başına da düşəcəklər. Onlar işğaldan azad olunmuş suyumuzu əllərinə, üzlərinə çəkəcəklər. Bir növ nura bülənd olacaqlar. Mən bəlkə də həyatımın ən qürurlu stand-up-larından birini eləyirəm. Mən Qarabağ ətrafında, daha doğrusu Qarabağ mərkəzində başlayan, davam edən və bitən həftənin təhlilini politoloq Eldar Namazovla yekunlaşdırmaq istəyirəm. Bilirsiniz, əzizim, həqiqətən də bu torpaq müqəddəs torpaqdır. Ola bilsin, biz 10 dəfə, 100 dəfə televizorda görmüşük bu kadrları. Ancaq gəlib burada bu torpağa qədəm qoymaq, öz gözümlə bunları görmək, burada bu hissləri keçirmək. Şəxsən məni bugün bütün günü düşündürən 3 fikir olub. Birincisi, mən bu vəhşətləri görəndə birinci ağlıma fikir gəldi ki, bəs necə oldu ki, biz imkan verdik düşmana, bizim torpaqlarımızın başına boyun açsın. Biz o səhvlərimizi heç yox unutmalı deyirik. O tarixdən dərs götürməliyik. Biz nəyi düz eləmədik 90-cı illərin əvvəllərində? Harada səhvlərə yol verdik? Yəqin bizim dövlətimiz artıq bu səhvlərdən nəticə çıxardıb ki, biz yeni bir ordu formalaşdırdıq, güclü dövlət yaratdıq və 2-ci Qarabağ savaşında düşmənin onurğa sütununu sındırdıq və onlar hər bir cinayətlərinə görə cavab verməli oldular. Ancaq o səhvləri biz cəmiyyət olaraq daimi yadda saxlamalıyıq. Bir daha belə hal təkrarlanmalı deyil. Bir daha Azərbaycan torpaqları işğal altına düşməli deyillər. Ona görə də biz bax bu məsələ ətrafında daimi yeni nəsillərdə biz də həmişə bu haqda düşünməliyik ki, bir daha o səhvlərə yol verməyək
və belə hallar bir də təkrar olunmaz. İkinci məni düşündürən məsələ, bu bizim qələbəmizlə bağlıdır. Necə oldu ki, biz son 200 ildə ilk dəfə olaraq torpaqlarımızı itirmədik, torpaqlarımızı qaytarmağa başladıq. Ona görə ki, 200 ilin tarixçəsindən baxsaq, biz hər dəfə torpaqlarımızı itirirdik. Bu Çar Rusiyası da bura gələndə, Çar Rusiyası dağılanda da, SSR də dağılanda, həməşə belə geopolitik sarsıntılarda biz torpaq istilərinə məruz qalırdıq. İndi isə biz qalib gəldik, qalib millətik. Bütün dünya bizim qələbəmiz haqqında danışır. Onları öyrənirlər. Hərbi məktəblərdə, diplomatlar bu vaxtda müzakirələr aparır. Və biz fəxr eləməliyik. Və bu qələbəmizin də yaratdığı o fenomeni, onun o köklərini biz həmişə öyrənməliyik və bunu da inki nəsildə, gələcək nəsildə bu vaxtda daimi düşünməlidir. Bu birinci, ikinci suallar bir-birilərin bağlıdır. Necə elə ki, bir daha belə bir fəlakət bizim torpağımıza gəlməsin və biz həmişə qarşımıza belə bir düşman çıxanda həmişə qalib gəlməliyik. Və nəhayət, üçüncü məsələ məni çox düşündürür bu səfər zamanı. İndi bu haqda hamı danışır, prezident də deyir ki, biz bizim ərazimizdə yaşayan erməni millətin nümayəndələrinə, bizim vətəndaşlarımıza bütün şərait yaradacaq, hər bir onların hüquqları qorunacaq. Cəmiyyət də bu vaxtda düşünür, müxtəlif fikirlər var. Bir gün gəlib Ağdamda bu Qafqazın xirasiyamasını görəndə mən bir daha bu vaxtda düşündüm və bir şeyi başa düşdüm. Bilirsiniz, dövlətin maraqları var, biz də dövlətin vətəndaşıyıq. Dövlətin maraqlarını müdafiə eləmək bizim borcumuzdur. Əgər Azərbaycan dövləti hesab edir ki, biz tolerantlıq nümayiş etdirik və bizim ərazimizdə yaşayan hər bir millətdə, o cümlədən erməni millətinə də burada onların hüquqlarını təmin etməliyiksə, deməli biz bir vətəndaş kimi də bunu qəbul etməliyik. Amma bunu qəbul edərkən, burada iki yanaşmanı mən görürəm cəmiyyətdə. Bəziləri çox rahat deyirlər ki, biz barışa bilərik yollarla və bir də yaşaya bilərik. Bəziləri deyirlər ki, biz onları bağışlaya bilərik, ancaq heç nəyi unutmayacaq. Şəxsən mən isə bilirəm ki, biz nə unuda bilərik, nə bağışlaya bilərik. Biz dövlətimiz naminə dözə bilərik. Dözə bilərik ki, bu torpaqda həmin millət də gələcəkdə yaşaya bilər. Beləliklə, bu həftə biz Şuşada Cıdır düzündə qalanmış bir nömrəli tonqal ətrafında birləşdik. Bütün ölkə, bütün xalq vahid tonqala düzləndi. Cıdır düzündən qalxan alov həm də Xan kəndinin başı üstü üçün idi. İndi alova o alçaqlıqdan yuxarı baxanların öz əlindədir. Ağıllı olub ocağımıza isinmək də ağlını itirib özünü bu ocaqda yandırmaqda. Düşünək ki, özlərini yandırmazlar. Böyük qələbəni anlamaq iqtidarında olmayan, Cıdır düzündə qalanmış qələbə tonqalını görə bilməyəcək qədər kör olanlar isə yəqin ki, gələcəyə insan eksponatları kimi saxlanılır. Məsələn, Gəncədə erməni terrorunu dağıtdığı binaların bir hissəsi, Tərtərdə raket atəşindən sonra yaranmış dağıntı fraqmenti kimi elə bir parça qara güruhda. Bayramınız mübarək. Gün acılacaq ki, Noruz bayramını bir dəfə Şuşada keçirdəcəyik. O birisi Laçında, o birisi Kəlbəcərdə, o birisi Ağdamda, o birisi Füzulidə, o birisi Cəbrayildə, Lənkilanda, Qubatlıda. Mən buna inanıram, əminəm ki, belə də olacaqdır. Mən bugün eyni zamanda Ulu Öndər Heydər Əliyevin qəbrini ziyarət etdim. Onun ruhu qarşısında baş əydim. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şuşanı azad etdik. Bu böyük qələbədir. Və şəhərlərimizin Ulu Öndərin
ruhu şattı bugün. Gözün aydın olsun Azerbaycan. Gözün aydın olsun dünya Azerbaycanları.